yaxşı biri kimi xatırlayarsız. Məni atamın yanında bastırarsız. Onun üçün çox darıxmışam ana. Bilirəm, bilirəm hamı gəldi gedərdi. Çəkdiyim hər gecə qüssə kədərdi. Ayrılıq ölümdən də betərdi. Daxilən çox yorulmuşam ana. Şəhid analarımız, qazilərimiz, məktəblilərimiz,
Hər birinizi Daşkəsən rayon Heydər Əliyev mərkəzində salamlayıram. Tədbirimizə başlamazdan öncə istərdim ki, Milli Müstəqil Azərbaycan Respublikasının qurucusu, banisi, ümumilli liderimiz Heydər Əliyevin və torpaqlarımızın azadlığı, ölkəmizin suverenliyi uğrunda canlarından keçmiş şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah rəhmət eləsin. Bugünkü tədbirimiz Daşkəsən rayonundan olan şəhidimiz Maxey Bağırov Elnur sahib oğlunun əziz xatirəsinə həsr olunmuşdur. Bilirsiniz ki, artıq burada iştirak edənlər bilir ki, bu bizim bir neçə davamlı olan silsilə tədbirlərimizdən biridir. Bizim artıq bu Daşkəsən rayon Heydər Əliyev mərkəzində bizim bundan əvvəl də şəhidlərimizin əziz xatirəsini əbədiləşdirmək məqsədi ilə bu tipdə tədbirlərimiz təşkil olunmuşdu, keçirilmişdi və bu gün də biz düşündük ki, vaxtımızın çox az bir hissəsini də olsa Bağırov Elnur sahib oğlunun xatirələri ilə keçirdək. Bunları iştirak edir. Bağırov Elnur sahib oğlu. Demək olar ki, Daşkəsən rayonunda kimdən onun haqqında soruşduqsa, hamı Elnur haqqında sakit təbiətli, mərifətli, danacaqlı biri olduğu haqqında danışdı. Eləcə də Elnurun dinə çox bağlı olduğunu hamı dilə gətirdi. İlk sözü, hər kəsin ilk sözü o dinə çox bağlı bir insan idi, dedi. Bu da ondan irəli gəlir ki, Elnur mənəviyyatca çox təmiz, ruhən zəngin olan bir insan idi. Onun mənəviyyatının bu qədər yüksək səviyyədə olması, dininə, xalqına bağlı olmasını o elə öz əməli ilə də 44 günlük vətən müharibəsində də göstərməyi bacardı. İstərdim ki, ilk öncə Bağırov Elnur sahib oğlunun həyatından bəhs edən qısa bir video materiala baxış keçirdək, ondan sonra tədbirimizi davam edərik. Arkada kim kalır, kim az çeker, kimden sonra derdini çağırlar demeden, hatta düşünmeye bile fırsat olmadan, güllerin, tankın karşısına nel kimi çıkanlar bu şehirler. Vatan elden gitmesin diye canının içi sayanlar bu şehirler. Müdeddes kitabımız Kur'an-ı Kerim'de Bekele Suresinin 154. ayasında buyurulur. Allah yolunda öldürülenlere, şəhid olanlara ölüb deməyin. Əksinə, onlar Allah dərgahında diridirlər. Lakin, şəhid zəllası olan bir gəncdən, rayonumuzun əksinanı şəhid Elnur Bağırova bəhsətmək istəyir. Elnur, sahib olub Bağırov, 1993-cü il, 16 aprel tarixində Daşkəsən rayonunda anılanmışdır. 2000-ci ildə Daşkəsən rayon İmadəddin Nəsimi adına bir sağlıqdan orta məktəbin birinci sinifinə daxil olmuş və 2011-ci ildə həmin məktəbin 11-ci sinifini bitirmişdir. 5 il 2011-ci il tarixində Daşkəsən rayon hərbi komissarlığında həqiqi hərbi xidmətə çağırılmış və 2013-cü il yanvarında hərbi xidmətli başa qonaqların evinə qayıtmışdır. Elnurun dostları, tanışları, onu ağlı, vətənpərvər, bağlı bir gənc kimi xatırlar. Qəlbi məhz edən peyğəmbər sevgisinə sahib olmaq bilən gözəli, yoxsa tərtəmiz bir qəlbdir, şəhid olmaq bilən yüksəkli qalır. Elnur hər istəyir. 2014-cü il 14 Mart tarixində müddətin artı tərbiyyə olucu kimi lider edən kişinin yolunda Xoşulaq kəndində hərbi xidməti davam edir. 27 sentyabr 2020-ci il tarixində başlayan 2-ci Qarabağ müharibəsi böyük şücaətə göstərir və 28 Nisan 1992-ci il gecə Elnur Bağırov
şahane sonra geçerek devamın tasarı şey olur. İtkiler arasında uzun müddet ahtar bu şerden geçer ve ahtar bu sene sonra tutarak evi getirir. Taşkesel Bayan Mesri'nde Mersefa'nın adına layık yol salonu arasında teşkil olunur. Onun sevgili okuduğu Mersefa'yla. Şəxsiyyətlər, tanınmış insanlar, fəxrimiz olan insanlar çoxdur.
Azərbaycan xalqı çox istedadlı xalqdır. Azərbaycan xalqı həm də qəhrəmdir. Özlə təmin edilmək bacaran, düşmənə layiqli cavab verməyi bacaran və biz bunu nə zaman suqud etdik? Biz bunu torpaqlarımızı düşmən işğalından müdafiə edərkən aradığımız savaşda, haqq ədalət uğrunda gedən savaşda suqud edərdik. Və dünya hər tarifinə, hər tarifində yeni bir səhifə açıq. İkinci Qarabağ savaşı özünə məsusluğu ilə seçdik. Birincisi bu, savaş, bu müharibə, haqqın, nədarətin, bərbas yolunda biz orucu düşmən işğal altında iyiyən doğru torpaqlarımızı işğaldan azad etmək üçün yolluyuz savaşa. Əzərbaycan haqqı sözlərə haqqı. Biz heç vaxt müharibə istəməmişik, biz heç vaxt müharibə etmək istəməmişik və indi isə hamı məcbur olmaqda düşmənin dərsini verilmək, cavabını vermək lazımdır. Və 30 il işğal altında olan torpaqlarda atomyaların eylənilir. Elə bildilər ki, Azərbaycan xalqı səbr göstərirsə, dözüm göstərirsə, bu ev ömrü bu bir olacaq. Amma belə deyil, səbrin də bir nəyə var, dözümün də bir nəyə var. Və uzun illər aparılan sülh danışıqları nəticəsiz qaldırma görə fırıldaqçı, belə deyil də, quduz yoxdur və buna görə Azərbaycan xalqı başda Ali Baş Komandanımız olmaqla bir yumruq kimi birləşdi və düşmənin layiqli cavabını verdi, düşmənin başını əzdi və o, bütün dünyada bir mit yaratmışdılar ki, güya Ermənistan ordusu çox güclüdür, güya məlub edilməz də, güya bunlar çox kimi qəhrəman baxdılar. Bütün bu mitlər, bu nağıllar hamısı puç oldu. Azərbaycanın qəhrəman oğulları, İgid oğulları, İlham Əliyev, Cənab İlham Əliyevin təbirincə desək, o sinəsini sipər edib. Düşmənə layiqli cavab verən Azərbaycan əskəri, Azərbaycan zabiti. Düşmənə sübut elədi ki, Azərbaycan xalqı qəhrəman və lazım gələndə kimliyindən asılı olmayaraq bizim torpağımıza göz dikən, bir qarış torpağımıza göz dikən hər bir işğalçının cavabını verməyə qadir. Və bunun üçün bizim ölkə başçımız, Cənab İlham Əliyev, artıq 30 il ərzində, xüsusilə də 2003-cü ildən o ölkə prezidenti seçiləndən sonra söz vermişdi ki, Azərbaycan xalqı nəyin bahasına olursa olsun, istər sülh yoluna, istəyir müharibə yoluna, torpaqlarımızı azad edəcək. Və biz bu tarixi gün gəldi 27 sentyabr 2020-ci ildə Azərbaycan ordusu artıq müzəffər bir ordu. Həm müasir silahlar da silahlanmış, həm bir ordu kimi nizam intizama malik bir ordumuz. Hansı ki onun tərkibində bugün xatirə gündə yığışdığımız Kelbur Bağırlıq, Taşkisən rayonundan olan 32 şəhidimiz o cümlədən yerin olur. Azərbaycan xalqının verdiyi 3000-ə yaxın şəhidimiz və Allah canını sağ eləsin, bizim bu döyüşdə qəhrəmancasına vuruşan, bugün burada əyləşən nümayəndələr, qazilərimiz, əskər və zabitlərimiz, Azərbaycan oğulları, o qəhrəman oğulları, bizim baş tacımız, qürur yerimiz, fəxr yerimiz olan Azərbaycan oğulları düşmənə layiq bu cavab verdilər. Bütün dünyaya sübut elədilər ki, biz bir qarşı torpağımızı da düşmən tapdağı altında qoymarıq və o şanlı qələbənin, o qələbənin sevincini bizə yaşatdılar. Bunu da çıxış eləmək, danışmaq bizim üçün çox çətindir. Biz nə qədər təsəlli verici sözlər desək də, əlbəttə ki, bu cür oğulların, igidlərin yerini doldura bilmirik. Amma bir şeylə fəxr edirik ki, onlar ölməz. Onlar cənnət məkandır və Allahın yanında elə bir məqamdadırlar ki, onların adı daim bizim qəlbimizdə yaşayacaq. Hər dəfə qürurla, fəxrlə, sevgi ilə, hörmətlə onların adını biz anırıq və anacağıq. Bir məktəb rəhbəri olaraq və ümumtəhsil məktəb olaraq Daşkəsən şəhər Nəsimi adına bir sayılıqdan orta məktəbdən Qarabağ savaşında 5 nəfər mənsubumuz şəhid olur. Allah bütün şəhidlərimizə rəhmət eləsin deyirəm. Yerləri, məkanları cənnət olsun. Və Daşkəsən rayonundan da bilirik ki, 32 şəhidimiz, Azərbaycanın isə 3000 şəhidi var. Bütün bunlar hər biri bizim balamızdır, hər biri övladımızdır. Onların hər biri bizim üçün əzizdir. Başımızın tacıdır, fəxrimizdir, qürurumuzdur. Hər dəfə yenə deyirəm, hörmətlə, sevgi ilə onların adına alırıq. Və məktəbimizdə də tez-tez gələcək nəsillərə, şagirdlərimizə, körpələrimizə, gələcək yeni yetmələrə, gənclərə
Tarık'ın Kızıl Seyfelerini yazan bu çocuklar tamamen olmalısın. Hayatı, dövüş faaliyeti tebrik olunur. Onların hayatı bir numune gibi gösterilir. Ona göre çalışan gazilerimizle, şehit analarımızla görüşler geçirdik. Derslerimizde şehitlerimizin, gazilerimizin, kahramanlarımızın hayat yolunu tebrik edildik. Yani her bir Azerbaycanlıda o vətən sevgisi, vətənə məhəbbət lazım gələndə vətəni qorumaq, qəhrəmanlıq, iqidlik təbliğ olunmalıdır, öyrədilməlidir. Çünki mənfur düşmən bugün də sakit durmur, bugün də rahat durmur. Başı əzildi, layiqli cavabını aldı, amma bunun xisləti xarabdır da, bunun xisləti pisdir. Mənfur düşmən deyilir. Ona görə də qəhrəmanlıq davam edir, vətənpərvərlik davam edir və hər bir yetişən Azərbaycan gənci vətənin müdafiəsinə hazır olmalıdır. Ona görə də bu qəhrəmanlıq tarifimiz bütün məktəblərə öyrədilməlidir, təbliğ edilməlidir. Gələcək nəsillər bu günləri, bu cür qəhrəman oğullarımızı heç vaxt unutmamalıdır, onların həyat yolunu öyrənməlidir. Məktəbdə şəhidlərimizin, biz adını siniflərimizə vermişik və şagirdlərimiz onların haqqında məlumat toplayır, araşdırmalar aparır. Və şəhidlərimizin xatirəsini əvəzləşdirmək üçün stendlər hazırlamışıq. Mən bugün də burada müraciət edirəm. Yaşaq Fondunun nümayəndəsi Fərid bəyə mən demişdim, qazilərimizin şəkillərini bizə versin. Mən bir stenddə sizin həyat yolunuzu göstərən stend hazırlamaq istəyirəm. Amma cəmisi 8 dənə şəkil verilirdi. Mən ona görə çox xahiş edirəm. Siz bir-birinizdən əlaqəniz var. Yoldaşlarınızı da deyin, həmin şəkilləri bizə təqdim eləsinlər ki, Daşkəsən rayonunun qazilərimizin portretlərini, biz qəhrəmanlığını, biz şagirdlərimizə təqdim edirik və stendini hazırlayırıq. Allah sizi də var eləsin, Allah canınıza can sağlığı versin. Allah bütün şəhid analarına səbir versin. Başınızı dik tutun, qürurla yaşayın, fəxrlə yaşayın ki, siz bu cür qəhrəman olanlar yetişdirirsiniz. Allah dövlətinizə möhkəm eləsin, sağ eləsin ki, həmişə şəhid analarına, şəhid ailələrinə diqqət və qayğısı nəsir gəlir. Mən bugün Heydər Əliyev Mərkəzinin direktoru Nailə xanıma çox böyük təşəkkür eləmək istəyirəm ki, bu cür silsilə tədbirləri keçirməkdə çox böyük diqqət göstərir, yaxınına kömək edir. Bütün əməkdaşlara minnətdarlığımı bildirirəm. Və bugün Nəsimə Ağadır Sayılıqan Orta Məktəbi şagirdləri də bu tədbirdə iştirak etmək üçün gəliblər. Onların çıxışlarını xahiş edirəm, dinləyin və məktəbimizdə keçirilən hər bir tədbirdə, anı günlərində, xatirə günlərində biz şəhidlərimizə görməklə anı yad edirik. Bugün Elnurun sinif rəhbəri Nəhmət Məhmədə burada iştirak edir. O bir mənim üçün çox çətindir danışmaq, o günləri xatırlamaq. Çünki bizim üçün onun sağdır. İnanın, bayaqdan o maketə baxıram, inanın, sağdır. Bu dəqiqə nə isə dil açıq deyəcək. Çox təəssüf ki, onlar həyatı yarımçıq kəsildir. Ürəklərindəki arzuları gül açmamış soldu. Amma həyat davam edir. Onların arzuları üzvündən sonra gələn Azərbaycan gənclər yeniyyətmələri davam etdirəcək. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. Şəhid anaları sizin qarşınızda baş əyir, sizə səbir diləyirəm. Dünya durduqca bizim şəhidlərimiz yaşayacaq. Mən bir cümləyəm. Hər zaman görməklə, sevgi ilə, fəxirlə, qürurla anlayacaq. İcazə verən şagirdlərimiz öz çıxışını təqdim eləsin. Birinci, altıncı şagirdləri Zəhra Nur Əlinin və Gülçin. Gəlin. Torpaq mənim bir deyil, üstündə bir qarla gəzdi şəhidlər, əyninə qanından bir köynə geyir, düşmənin yolunu kəsdi şəhidlər, tək vətənimiz qara düşməsin, baxmayın soyuma, borana qara, cavab vermək üçün o azınlara, hər bir çətinliyə dözdü şəhidlər, arzusu göylərə yerə sığmayan, arada sığmayan, kürə sığmayan,
Şehitler qeyrət tacı ucalıb zirvəsidir. Şehitler haqqın səsi azadlıq nəğməsidir. Şehitler Tanrımızın sevdiği bəndələrdir. Şehitler ölmür heç vaxt, gömrü dünya bədərdir. Şehitler candan artıq sevdiler ana yurdu. Şehitler qoymadılar sönə ocağı oldu. Şehitler qazandılar müqəddəs şehid adı. Şehitler bu xalqın, bu torpağın qan yaddaşı. Şehitler ikirliyin, hünərin yol yoldaşı. Şehitler verən vətən başını uca tutar. Şehitler verən millət hər arzusuna çatar. Şehitler gözəl yerlər, cənnətdə rahat yatar. Şehitler el olaya yol göstərən mayaqdır. Şehitler zülmətlərə nur diləyən çıraqdır. Qoparmayın şehid adı yaralı. Düşmənlər duymasın bu fəryadını. Bilmirəm sevinin yağlayın mı? Adın tarixlərə yazdı şehidlər. Haqqın dərgahına qalqdı şehidlər. Ay ana, saçların dərddən alatma. Gəlib gedənlərdən oğlunu sorma. Qara bəxtim deyib yanma, alışma. Adın tarixlərə yazdı şehidlər. Haqqın dərgahına qalqdı şehidlər. Həyatda candan şirin deyil nə var? Şirin candan keçdi.
şiirləri hər birimizin qəlbini titrədir. Amma nə etmək olar ki, bunları geri qaytarmaq mümkündür. Mən inanıram ki, bugün şəhidlərimizin ruhu burdadır və ışıq uşaqdır. Birincisi ona görə onların zəhməti hədər getməlidir. Torpaqlarımız işğalımız alır. Bir də ona görə ki, onların adını biz anırıq, xatirələrini yad edirik sevgiyilə, hörmətlə və onlar əbədi yaşadılar. Onlar ürəklərdə, xatirələrdə, yaddaşlarda, onlar haqqında yazılan şiirlərdə, onlar haqqında yazılan kitablarda, çəkilən filmlərdə, əlbəttə bir də ki, ürəyimizə, yaddaşlarımızda əbədi yaşayacaqlar. Bizim qəhrəmanlarımıza həm dünyasını dəyişənlərə, həm sağlamlar, eşq olsun, Allah olan yaşayanları var eləsin, dünyasını dəyişənlərə alıb rəhmət eləsin. Diqqətinizə görə təşəkkür edirəm. Bugün biz burada Elnurun xatirə gününə hazırlaşanda fikirləşdik ki, ən yaxşısı Elnuru tanıyan onun sinif yoldaşları, müəllimləri, dostları, yaxınlarıdır. Biz ona görə çalışdıq ki, mümkün qədər onun yaxınlarını bura dəvət eləyək, Elnurlu xatirələr bizə danışsınlar. Bugün Elnurun bir dostu Xəlilov Vüqar bu tədbirdə iştirak edir. Buyurun, sizin fikirlərinizi alaq. Mən ilk öncə biz istəyirəm bu körpələrin bu şücaətli çıxışından sonra biraz həyəcanlandım. Yəni həqiqətən bizim xalqımız, millətimiz o qədər gözəl millətdir ki, 44 günlük müharibədə birliyimizi bütün dünyaya göstərdik. Yəni öncə şəhid anaları başda olmaqla bütün xalqımıza başsağlığı verirəm. Şəhid anaların qarşısında başlayıram. Burada qazi qardaşlar var, yəni həmişə görüşürük. Onları da Allahdan şəhadət edirəm. Mən müəllimə və müəllimədən sonra danışmağı, əslində çox danışmağı istəmərəm. Çünki böyüklərin qarşısında, biz istəyirəm danışdığıma görə, Elnurla bizim aramızda həmişə çox mehriban bir bağ olurdu. Yəni həmişə Elnur, yəni diqqət eləsəz onun şəkilinə, Elnurun gözlərindəki kədərlə üzündə bərabər onun gözlərində bir nur var. Həmişə mən deyirdim ki, Elnur, sənin adını bilərək kimi Elnur qoyublar. Çünki sənin adın nurdur. Adın nur, özün nur, gözün nur olan bu arkadaşın deyilmiz. Elnur mənim. Elnur'a zaten kədərlə diqqət edirdim. Baxın, bu görüldüm ki, Elnur yaşıqları ilədə, həm yaşıqları ilədə çox gözəl rəhbər edir. Çox mehriban rəhbər edir. O qədər əxlaqlı, əqidəsi gözəl, əxlaqı gözəl, danışığı gözəl, sözü gözəl, o qədər qeyrətli, şücaətli, rəyabətli bir üçün yəni, həqiqətən Elnur həmişə bizim qalbimizdə yaşayır. Və Hüseyin ağa, mən sizin qarşınızda baş əyirəm. Ona görə ki, həm siz şəhid anasınız, o çox övlad döyülmüsünüz. Həm sizin etdiyiniz bir əməl var. Mən bu əmələ görə hər gün sizə dua eləyirəm, hər gün təşəkkür edirəm. Mən hər gün heç səssizlik olanda, mən bir dənə balaca qab götürürüm, onlara gəlirəm. Mən orada Elnurla danışıram, Elnurla xatirələrimi görmüşürəm. Siz çox böyük iş görmüşsünüz. Yəni, həqiqətən də mən indi bilirəm ki, şəhidlərin anaları da qeyrətli, ləyaqətli olur, şəhidlərin anaları da uzaq olur. Yəni, həqiqətən, bütün daşı sən o bulaqdan su içir, Allah rəhmət eləsin deyir, siz də çox böyük iş gördünüz. Belə bir oğlunda ancaq belə bir anası ola bilər. Üzr istəyirəm, biraz həyəcanlandım. Təşəkkür edirəm. Çox sağ olun. Yəni, bizim üçün bu tədbirdə sizlərin fikri önəmlidir. Yəni, dostlarının, yaxınlarının, onu tanıyan insanların. Çox təşəkkür edirəm. Elnurun bir anlıq qonuqlu kimi təsir elədir. Təşəkkür edirəm. Elnurun uşaqlıq dostu burada iştirak edir. Tural Rızayev. Buyurun, sizə də eşitək. Əvvələ şəhidən var. Allahlar yetişdiyi üçün həmin onların qarşısında baş əyirik. Qazilərimizə Allahdan şəfa diləyirik. Allah
Qazanlıqda şəfa versin. Əvvəlcə məktəblərin çıxışı, məlumənin çıxışı o qədər həyəcanlandırdı bizi, həm də onun haqqında danışmaq. Düzdür, günlərlə çəksə də onlar üçün çox çətindir. Çünki dostluq, yoldaşı hər dəfə yad elində çox çətin olur. Və bu təkmini görə təşkil olduğu üçün Fidarev Məşədin kollektivinə başdan ayrıq sizə təşəkkür edirəm. Çünki hər zaman şəhidlərinizi yaşadırsınız. Tədbirsə tədbirə qalmışam. Çox sağ olun, həttarlıq bildirəm. Və Elnur haqqında xatirəmiz çoxdur. Uşaqlıqdan, bir deyəndə mənə 2 yaş istəyir olsa da, çox uşaqlıqdan bir yerdə həm qobun, həm çörək kəsmiş, həm bilə dost eləmiş bir qardaşımızdır. Və bir yerdə ibadət əmrib gəldiyimiz. Çox xatirəmiz çox dərindir. Amma düzdür, biraz danışmaq çətindir biz üçün o xatirələrdən. Amma Elnur hər zaman seçilən, sakin və təbiətli olmasına baxmayaraq, Elnur üçün, nə bilim, kim üçün canını, vətən üçün canını vermək Elnur üçün asan deyildi. Və bu barədə bir dənə də xatirə danışır. Mən bizim ortaq bir dostumuz var, bu da qəribə bir məktəbi. O elə bir 28-ci günə, 28-ci günə keçən gedəşəkdir. 28 günlər yuxarı təminat aparmaq üçün çıxmışdılar. Deyir, Elnur gördüm, Elnurdan var, səndən var, Elnur görüşdüm. Dedim, Elnur səndən şəhid iyisi gəlir. Elnur o qədər təvəssükarlı olur, o qədər şey deyir, nəzəri məndə harada o qismət ki. Çünki Elnur o şəhidlik məqamının necə yüksək məqam olduğunu, şəhidlik hər oğula qismət olmamalını o bilirdi. Elnur ona görə təvəssükarlı deyir ki, hardadır o şəhidlik qismət olar. Və həmən günün axşamı qrup şəkildə keçən 28-29-da keçən zaman ən yüksək məqam olan şəhidlik məqamına Elnur yüksəlmişdir. Və Elnur şəhid olandan tavan dağlamanın nəşi gələnə qədər alıb qapıya gedə bilmədim. Çünki bilirdim həmən gün şəhid olduğunu, mən onun anasına necə deyim ki, şəhid olduq. Çünki Elnur itkinlər siyasında olduğu neçə düz dekabr ayının 6-sına qədər. Ona görə bu qapıya hələ mən gedə bilmədim. O boyda sentyabr ayından dekabr ayına qədər o qapıya gedə bilmədim. Çünki sordusa, çünki o mən onu birinci gündən bilirdim. O qrup keçdi, kimlər şəhid olduq. Ona görə keçə bilmədim, gedə bilmədim. Çünki sordusa yalan deyə bilməyəcəm. Ona görə də bildirəcəm, ona görə heç vaxt getmədim. Amma mən səhv olmuş, hər zaman bir yanımdayım. Düz deyilir, əvvəlcə eləməsək, amma bizim onun üçün balasıyam. Çünki Elnur üçün çox çətin biz üçün danışmaq. Ona görə də biz sadəcə onu deyirlər, Elnur ailədə, evdə, cəmiyyətdə çox fərqlənə bilir evladı. Hər zaman fərqlənirdi, hər zaman kim üçünsə, nə isə əksik eləmirdi, çalışırdı istər ailəsi üçün, istər qardaşlar, bazısı üçün. Yəni, kimin üçün nə lazım Elnur eləyirdi? Hər bir çətinliyə, Elnur özü hələ bu ilgəyiş keçin eləmədi. Nə elədirsə, yaxınlar üçün, canlar üçün elədi və çox təəssüf ki, ailədə qurmadı. Çünki onun əvvəl, bir il əvvəl atasını itirdi Elnur. Elnur heç atasını intiqmamış Elnur özünü itirdik biz. O, sadəcə biz bir şeylə fəxr edirik ki, bu gündə ki, Elnur kimi dostu tanıdıq, dostluq elədik. Çünki o, bu dəqiqə ən uzun məqam olan şəhidlik məqamındadır və o şəhidlik məqamını Elnur dərk edirdi. Və şəhidlik, İmam Hüseyin şəhidləri, Azərbaycan şəhidləri haqqında məsələlər deyiləndə, Elnur deyəndə hər zaman onun rəqdən deyirdi. Və həmişə, düz demişə, hamımız da bilirik ki, biz ibadət zamanı şəhidlik nə qədər olduğu üçün Allahdan hamımız istəyir ki, bu şəhidlik həmizə qismət olsun. Şəhidlik böyük məktəbdir, şəhidlik böyük məqamdır, o hər onda da qismət olmur və onu hər birimizdə istəyirdik. Amma bu Elnura qismət oldu. Elnur həqiqətən bu məqama layiq, qüdrətli, heyrətli oydu. Elnur düzdür, bitirmək üçün çox çətin olsa da, amma biz qürur duyuruq, fəxr edirik. Və yenə deyirəm, cəmi şəhid anaların qarşısında baş əyirik, qazlarımızı Allah şəfa diləyirik və bu tədbir təşkil etdiyi üçün ayınlığına çox təşəkkür edirik və hər birinizə çox sağ olun edirik. Biz qarşısında olan borcumuzdur, yəni biz əlimizdən gələni eləməliyik. Əgər az belə olsa, bir iş görə biliriksə, Elnuru xatirələrdə yaşada biliriksə də nə xoş bizə.
Bu 44 günlük müharibə bəli bizə çox şey öyrətdi, çox şey göstərdi. Bütün dünyada Azərbaycan xalqını tanıtdı. Bu müharibədə bizim şəhidlərimizlə yanaşı, bizim qazilərimiz var ki, bugün burada iştirak edir. Mən istərdim sözü qazilərə verək, müharibənin o ağrılı, acılı günlərinin şahidi olan insanlar, o insanlardan bir də bu haqda eşitmək istərdik. Bizim bugünkü tədbirimizdə baş leytinan Əliyev Ceyhun Məşdoğlu iştirak edir. Mən əvvəlcədən sizə təşəkkürümü bildirmək istəyirəm. Çünki siz bizim bütün tədbirlərimizdə iştirak edirsiniz, canla başla iştirak edirsiniz. Və öz fikirlərinizi bizlə bölüşürsünüz. Yəni, harada olsanız da çalışırsınız ki, o tədbirə gəlib çatasınız. Çox sağ olun, təşəkkür edirik sizə. Ölkəmdə tədbir iştirakçıları salamlayıram. Sağ olun, Nalim Əmrə, çox sağ olun ki, bu bizim ilk öncə borcumuzdur. O döyüşü biz de yaşamışıq, o həyatı biz de keçmişik. İndi qismət bugünkü gün həyatdayıq. Sağ olun ki, sizdir ki, bu tədbiri daimə belə davamlı etsiniz. Şərtlərimiz üçün nə etsək azdır, onlar üçün nə qədər danışsa, inanın ki, azdır. O kitablar da yazılsa, yəni azdır qədər. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, şəhid valideynlərin qarşısında baş əyirəm. Elnur da bir yerdə xidmət etmişik, bir tabarda xidmət etmişik, sadəcə bölmələrimiz dəxil olur. Döyüş aparadığımız istiqamətdə bir istiqamətdən keçmişik, amma yenə də orada yüksəlik, düşmənin postları dəxil olur. Hər birimiz o döyüşə atılanda bu şəhidliyi, şəhidliyin uca məqam olduğunu bilirdik və hər birimiz ürəklə bu döyüşə atıldı. Müharibət də bugünkü gün qələbə siz getirir. İtki versək də ən əsası odur ki, onların qanı yerdə qalmadı, onların qisası alındı, nə bilmiyim. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən şəhidlər haqqında danışanda ilk öncə o döyüşdə olduğum günlə yadıma düşür. Bitirdiyim o əziz qardaşlarım. Yanımda olan o şəhidlər gözüm qabağında canlandı. Onun üçün mən üçün çətin əşək edirəm. Sağ olun. Yəni, biz hər dəfə Ceyhun qardaşımızla görüşəndə bu tədbirlərdə o öz döyüş haqqında xatirələrini dilə gətirməkdə həmişə çox çətinlik çəkir. Həmişə kövrəlir, həmişə o çətinliyi biz həmişə görürük sizdə. Bilirəm, bugün əslində burada Elnurun sinif yoldaşları da iştirak edir. Amma hər birinin ürəyi doludur, ancaq dedilər ki, biz Elnur haqqında necə danışa bilərik? Yəni, bu mümkün deyil biz onu göz yaşsız, qəhərsiz dilə gətirək. Elnurun o qədər ki, hər kəsin yanında, hər sinif yoldaşları, dostları, qonuları, yaxınları arasında çox böyük hörmət qazanmış bir insan idi. Mən çıxışımın əvvəlində də qeyd elədim ki, Elnur mənəviyyətcə çox zəngin olan bir insan idi. Onun mənəvi zənginliyi təkcə Allaha, dinə bağlılığı deyildi. O həm də ruhən də fərqli bir insan idi. O şeir yazırdı, mahnı oxuyurdu. Onun çox qəşəng incəsənət duyumu var idi. Bəlkə də Elnur, məsələn, gələcəkdə yaşasaydı, öz sözünü incəsənət sahəsində öz sözünü demiş biri olardı. Yəni, Elnurun öz səsi ilə oxuduğu mahnıları, şeirləri var ki, biz bugün onları bir neçəsini, yəni hamısını vaxt çərçivəsində təqdim edə bilməsək də bir neçəsini hazırlamışıq ki, təqdim edək. Buyurun, verin bizim videonu. Elnur bu mahnını özü oxuyur. Elnurun öz səsləndirməsi. Yeah.
Zalim başta hafızalarsan,
hiçbir ali təhsili olmasa da, hiçbir medeniyet sahasında təhsili olmasa da, bu kadar mükemmel şekilde şiiriyatı, musiqini bacarırdı. Bizim bildiğimizə görə Elnur'un bir xalası olduğu bugün bu tədbirdə iştirak edir. Məmmədov Raqib Aqilovlu. O da Elnur'la birlikdə Elnur'un şiirlərinə mahnı bəstədiyi bir yerdə fəaliyyətlər olub. İstərdik sizi də eşidək. Əgər Elnur'un hansı da bir şiiri mümkündürsə, onu da... Şəhid atalarının, şəhid balalarının ailəsinin qarşısında baş əyirəm. Allah sizlərə səbir versin. İçində də hər birimizə inşallah. Elnurun haqqında deyiləsi çox şeylər var. Elnur mənim üçün, yəni xalım daha yaxşı deyilir. Elnur mənim üçün xal oğlu deyil, həqiqətən bir qardaş, canından bir parça. Bizim uşaqlığımız ta bələkdən hərbiyə qədər və Elnurla bizim ayrılacağımız günə qədər bir yerdə böyümüş. Pis günümüzdə bir yerdə olduq, yaxşı günümüz. Elnur üçün məni ən çox cöhrəldən mənə əzab verən Elnur üçün bir şeydir ki, uşaq ömründə uşaqlığından əzablarla, əziyyətlərlə böyümüş bir uşaqdır. Həqiqə mənimdə çox kasıbcılıqla, dərdlə, problemlərlə böyüyən bir insandır. Yeni böyüdü, anasına dayaq oldu, atasını itirdi, bacısına həm qardaş oldu, həm ata oldu. Yeni özünü düzəltdi, bir balaca düzəlirdi hər şey. Şəhadətəsin. Həmşə Elnura deyirdim, bir özün üçün mənəsin. Deyirdim, mən boş ver. Əsas anam gibi yaxşı yaşasın, yaşasın mənə bəs. Ömür boyu ancaq ətrafını düşünən bir adam olur. Yəni, tək anasını yox. Ümumiyyətcə, dostunu, qohumunu, qardaşını, hətta düşmənini belə düşünən bir uşaqıydı. Şahid Allahdır ki, mən ondan elə bir günlər yaşamışıq ki, hər addımı mənə xatırlanır. Hər addım. Bir yerdə mahnılar oxumuşum. Mahnılar qulaq asıran xatırlanır. Şəkillərimiz, videolarımız, hədbədə işləməyimiz. Hətta ən axırıncı iqruş qoynadığımız oyundan belə xatırlanır. Mən yenə deyirəm, mənim üçün Elnur tamam başqadır. Allah bütün xalamın balalarını canını sağ edəsin. Amma Elnur mənim üçün xalalı yox, həqiqi mənada da qardaşdır. Canından bir parçaydır. Elə bir parçaydır ki, onu çəkdilər çəkdilər. Ayrıqlar. Düzdür, şəhidlik gözəl məqamdır. Allah Quran-ı Kerimdə Bəqərə surəsində də buyurdu. Siz şəhidlərə ölü deməyin. Onlar ölü deyil. Onlar mənim verdiyim ruzi bərəkət ilə qidalanırlar və sağ olun. Bilir ki, mən də bilirəm. Fəxr edirəm Elnuru, o zirviyə ucaldığı üçün. O bir tərəfdən yanıram, bir tərəfdən canından can ayrılır ki, bir neçə il bundan əvvəl bir yerdə idik, indi görürüm. Axırıncı dəfə Elnuru səsini 26-sında işləmişəm. 26-sında mən zəng eləmişəm. Tanışmışıq, mən də getmək istəyirdim o mərbiyyə döyüşə, gönlülü olaraq. Mən aparmadım. Elnur mənə dedi ki, sən gəlmə, sən iki balan var, sən balalarını saxla, gəlmə, mən sənə də yenə görüşürəm, narahat olma, hələ də usul mənə qulaq var. Sən gəlmə, mən sənə yenə də görüşürəm. Deyirdim Elnur, həmcə mənə uşaq vaxtı deyirdi ki, hərbiyə girəndə də hətta, biz ikimiz də mahvədiyə girəndə, mənə dedi ki, sən şəhid olsan, sən mənə şəfayətçi olarsan, mən sənə şəhid olsan. Mən sənə şəfayətçi olaram. İndi bilirəm, bilirəm ki, Elnur eşidir məni, bilirəm ki, görür məni. İndi Elnura deyirəm ki, inşallah ki, mənə şəfayətçi olarsın.
ve cəmi tanıdığım kardeşlerim. Elnurun haqqında uşaqlığımızdan böyüyənə kimi daha mahnılar olurdu. Bir yerdə çox mahnılar olmuş. Duet mahnılarımız çox. Bayaq belə bir vasitamız. Onu ikimiz oxumuş. Elnurla bir qəşə bir mahnı oxumuşdu. Hərbiyə aydı, xidmətə aydı, müharibiyə aydı. O mahnıda bir söz var ki, Elnur sözü deyirdi. Şəhidə var imkan, səninləyəm hər an. Vətənimə can vurdum, ana çövrəmlə an. O sözü Elnur demişdi, həmin mahnı. Deyirdi, bir sözü var idi ki, deyir. Deyir, postayan bir iki saat, əlimdə var avtomat. Qaydaram sağ salamat, ana çövrəm, ana. Yanıma gəlmə, ana. Şəhid olsa övladım, ana çövrəm, ana. O söz Elnur deyil. Elnur sanki bilir, bizim bir qardaşımız var. Bayaq Rıza Yetkral da dedi, sağ olsun. Həmin qardaşına biz çox yaxınıq. Mən ona söhbət elədim, ağlayaqlar dedi ki, Elnur bilsən məni. Dedim, nə dedi? Elnur məni dedi ki, postay deyir, sabah ya gecə hücuma keçməliyik. Deyir, Elnurla uzaqlaşdıq, görüşdük. Elnur uzaqladım, deyir, həqiqətən mən deyir, o iyi hiss elədim, Elnur. O iyi hiss elədim. Deyir, Elnurla uzaqlaşdıq, Elnur'a dedim, Elnur, səndən şəhid izləyəm. Deyir, Elnur dedi ki, harada doğmuşdur, mənə də qismət olur. Baxın, ne qismət olur. Ömür boyu mərsiyə deyir, ya Hüseyin, ya Hüseyin səsdir. Bir ömür, daha özünün qanından şəhid olana qədər ya Hüseyin dedi. Hüseyin o şəxsdir ki, cənnətlərin ağası, şəhidlərin ağası, zavalların ağası. O Hüseyin dedi ki, apar bir yana. Dedi, bir ömür sən ya Hüseyin dedi, indi cəmməni ona alırsın. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə acil şəfa nəsib eləsin inşallah. Allah əskərlərimizi, ordumuzu, xalqımızı, millətimizi qorusun inşallah. Allah siz zamanlardan razı olsun ki, əziyyət çəkdiniz yalnız. Düzdür, hər birimizin borcumuzdur. Daha ölənə qədər bizim və bizdən sonrakıların borcudur ki, bu şəhidlər olur. Çünki mən həmişə deyirəm, həqiqətən bu qaziləri, bu şəhidləri, düzdür, mən bu hərbədə olamadım, görmədim. Amma mən adi videolarda gördüm, o çətinlikləri, o müharibəni. Amma gör indi bu qardaşlar nələr çəkdir, nələr yaşadır. Bu şəhid qardaşlar nələr çəkdir. Ona görə bu şəhidləri unutmaq olmaz. Heç biriniz unutmamalıyıq. Ölən bir günə qədər, nə qədər ki canımızda can var, unutmamalıyıq, yaşatmalıyıq qəlbimizdə. Elnur xalam oğludur deyə demirəm. Bütün şəhidlər mənim üçün qardaşdır. Bütün şəhid valideynlərinin qarşısında baş əyirəm. Balalarına Allahdan səbir, ailəsinə, valideynlərinə səbir deyirəm. Çünki bala itirmək çox ağırdır. Mən xalam mənim görürəm. Mən az, tez az-az gəlirəm, görürəm xalamı çəkdiyəcəklər. Mən bilirəm mənim, görürəm. Allah sizlərdən razı olsun inşallah. Elnur, bir kəlmə də Elnurun haqqında bir söz deyim. Sözümü yeşilləşdirəm inşallah. Elnur bayaq müəlliməsi də danışdı, çox sağ olsun, Allah razı olsun. Elnur orta məktəbə də çox-çox keçirirdi. Hamısı, mən yenə deyirəm, bu maddiyyat problemləri idi. Bu kasıbçılıq idi ki, Elnur istədiyi kimi məktəbə gedə bilmirdi. Elnur məktəbdən yarı-yarancaq çıxdı, yarı oxudu, yarı getmədi, yaxşı oxuya bilmədi. Allah şahiddir ki, mən şahidəm, bir də Allah şahiddir ki, yanında Elnur düzənməli hərf tanımadı, oxuya bilmirdi. Amma o hərif tanımaya namaz sözləri öyrəndi. Quran-ı kərimə ərəbcə oxumağı öyrəndi. Dərs dedi, tələbələr öyrəndi. Qurandan dərs dedi. Biri də bizim Seymur qardaşımız. Ona Qurandan dərs dedi, öyrəndi. Mərsiyə deməyi öyrəndi. Mahnı oxumağı, şiir yazmağı, qəzəl yazmağı, bu hamısı Allah onun üçün seçmişdi, vermişdi. Bu bir vergi verilir. Və şəhiddə elə bir şəhidi, elə bir məqamdır ki, hər kəsə nəsib olur. Düzdür, xoş o şəxsin halına ki, şəhidi nəsib olur, uzan zirvəli, uzan məqamdır. Amma Elnur həqiqətən doğulmamış bir şəhid,
Çünkü o doğulmamış Allah onu şehit yarab vermiş. Daha ne anası, ne bizler, ne sizler onun alın yazını değiştirilmez. Çünkü Allah onun onları nence yıldır, cəmi şehitlerimizi Allah şehit yarab vermiş. Doğulmamış şehit yarabmıştı onlar. Allah bütün şehitlerimize rahmet edersin. Azizlerimize şefa nesip edersin. Allah əskərlərimizi, posta diyanlarımızı, milletimizi, xalqımızı, yerin gün xətal bəlasından, düşmənin cülləsindən qorusun. Allah sizlərlə razı olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun, təşəkkür edirəm. Əslində, çıxışlarda qeyd olunduğu kimi, mən də öz bir xatirəmi danışmaq istəyirəm. Bizim yaşadığımız binanın qarşısından hər gün belə balaca yer var. Oradan keçib gedirdi, gəlirdi. Hər dəfə mən Elnuru orada görürdüm. Şəxsi tanışlığım yox idi. Yəni, amma uşaqlar o qədər hər gün neçə dəfə görürdüm. Tam tanıyırdım. İndi hərdən olur ki, oradan kimsə düşəndə bir də çönüb baxıram. Elə bilirəm Elnurdur. Oradan gedir, gəlir. Yəni hələ də o şəhidlik zirvəsinə yüksəlib, ancaq mən də hələ də elə bilirəm görəndə Elnuru gördüm. Yəni o sağdır. Həqiqətən də belədir. Elnur əvvəl tək sizin övladınız idi. İndi bizim hamımızın hamı xatırlayır, hamının qəlbindədir. Tək əvvəl sizin qəlbinizdə idi. Əvvəllər tək siz dua edirdiniz onun üçün. Amma bugün burada oturanlar hamı onun ruhuna dua oxuyur. Yəni, hər birimizin övladıdır, hər birimizin qardaşıdır, hər birimizin qəlbindədir. Biz tək Elnur yox, bütün şəhidlərimizlə fəxr edirik. Onların bizə yaşatdığı sevinci, bizə qoyub getdiyi bu zəfərin yəni, sayı qiyməti yoxdur. Onların bizim üçün gördüklərinin dəyəri yoxdur, qiyməti yoxdur. Elnur bəlkə də doğulandan, doğrudan da bu yolu seçmişdi. O, Allaha o qədər yaxın idi ki, bəlkə də heç bir həyatda günah qazanmadan öz Allahına qoruşdu. Yəni, özü bu yolu seçmişdi. Öz arzusuydu şəhid olmaq, öz istəyi idi. Təmiz, pak doğulduğu kimi də Allahına qoruşdu. Fəxr edin. Bugün burada danışanlar, danışa bilməyənlər, ürəyi dolu olanlar, arxa cərgədə olan sinif yoldaşlar dayanır ki, biz danışa bilmirik. Hamı Elnur haqqında o qədər xoş sözlər danışdı ki, onun tərbiyəli olmağı, onun dostcanlı olmağı, onun Allaha bağlılığı, onun mənəviyyatının təmiz olmağı haqqında. Siz fəxr edin ki, bu cür övladınız olun, bu cür övlad böyüdünüz. Biz də sizin qarşınızda baş əyirik. Çox sağ olun deyirik ki, bizim Azərbaycan üçün belə layiqli oğullar böyüdünüz. Hər biriniz. Və mən istərdim ki, sizin ailənizin bir üzvü bugün çıxış eləsin. Elnurun xalası bugün burada iştirak edir. Buyurun, sizə də söz verək, sizə də deyiləyək. Elnurun baxışı gözümdədir.
bütün atranını kurbanmış, şehitlere, kazilere kurbanmış. Elmur çok ağır olurdu, Elmur'du, Elşen de bizimdi, mensajımı kürekendi, iki palası kaldı. Allah hamısına rehmet eylesin, hamısını babamıza, anaların kabağımıza başlayalım, sevgi verinle. Hakim verin size, bu teşkilat vaxtıyla Elmur'u bu tedbirini teşkil edildiğiniz için çok sağ olun. Allah sizlerden razı olsun. Sağ olun. Sağ olun. Ola bilsin ki, mən kiməsə çıxış vermədim, kimsə söz nəsə demək istəyir. Əgər elə bir insan varsa, buyursun. Yəni, özü düzdür, hamının ürəyi doludur. O qədər çətin bir mövzudur ki, hamı danışa bilmir, ürəyindəkini dilə gətirə bilmir. Amma hər kəsin ürəyi Elmur sevgisi ilə doludur, inanın buna. Mən təşəkkür edirəm, burada iştirak edən hər kəsə, qazilərimizə təşəkkür edirəm. Hər dəfə bizim tədbirlərimizdə əziyyət çəkirsiniz, gəlirsiniz. Bilirəm, sizin sağlamlığınızda probleminiz var, amma buna rağmen bütün şəhidlərinizin tədbirində iştirak edirsiniz. Çox sağ olun, deyirəm. Təşəkkür edirəm sizə. Və bu tədbirin təşkilatçılığında bizə çox yaxından kömək edən Daşkəsən rayon imadəti nəslimi adına bir sayılı orta məktəbə təşəkkür edirəm. Elnur o məktəbdə təhsil alır, o məktəbin şagirdi olub və Sevil müəllimə də həmişə çalışır ki, Elnurun xatirəsini yad eləsin, məktəbində də, məktəbdən kənarda da nə tədbirlər olur, onu canla başla təşkil edirlər, çox sağ olun deyirəm. Və bütün tədbir iştirakçılarına təşəkkür edirəm. Biz bugün fəxr edirik ki, bizim Azərbaycan adlı ölkəmiz var, Azərbaycan adlı respublikamız, dövlətimiz var. Bugün dünyada baş verənlərə nəzər salsaq, biz onda daha çox daha yaxından başa düşürük ki, biz 44 gündə nələrə qadir olduq. Bugün istər Ukraynada, istər Pakistanda, istər Qazaxıstanda baş verən hadisələri izlədikcə, biz bizim prezidentimizin, bizim ordumuzun nəyə qadir olduğunu bir daha gördük. Və 44 gündə çox az bir vaxtda böyük itkilərimiz olsa belə, biz çox böyük işlər görə bildik. İnanırıq ki, bundan sonra da Azərbaycan o dəmir yumruq ətrafında sıx birləşəcək və Allahdan arzu edirəm ki, Allah Taala bir də bizim heç bir ailəmizə kədər, qüssə qismət eləməsin, bir də bizim övladlarımızın taleyinə şəhidlik yazılmasın. Qoy bundan sonra heç bir ailənin ocağı sönməsin. Təşəkkür edirəm iştirak elədiyiniz üçün. Çox sağ olun.